biz bir ay oruç tuttuk Allah rızası için, Allah'ın razılığını elde etmek için ve hamı bugün birbirine yakınlaşanda, görüşende Allah kabul etsin deyir. Allah ibadetlerini kabul etsin ve çok güzel bir duadır bu ve onu qeyd eləmək istəyirəm ki, duanın en münasib mövqeyidir. Duanın en münasib məqamlarından biri ibadet yerine yetirildiğinden sonra edilen duadır. İnsan bir şey Allah'tan istəyirsə, yaxşı olar ki, onu ibadetini yerine yetirdiğinden sonra istəsin. İnsan bir ibadet edirsə, məsələn namaz qılır və yaxud başqa ibadəti yerinə yetirir. Ondan sonra dua edirsə, duanın qəbul olunma ehtimalı çoxalır. Duanın ən gözəl vaxtlarından biri ibadətdən sonra dua eləməkdir. Bu, duanın qəbul olunma ehtimalını artırır. Həcdən sonra yaxşı olar ki, insan dua eləsin. Məkkə evini, Kəbə evini tərk eləməmişdən əvvəl. Namazdan sonra deyirlər ki, dualar qəbul olunur. Vacib namazı qıldıqdan sonra insan əlini duaya qaldırsa, duası tez qəbul olunur. Ramazan ayında hər iftar vaxtı dua qəbul olunur. Bilirdiniz ki, Ramazan ayının iftar zamanında, yəni orucun iftar zamanında dua vaxtıdır. Duaların qəbul olunan məqamıdır. Çünki insan gündəlik ibadətini yerinə yetirib və ibadət bitdikdən sonra şam azanı verilir. Artıq duanın qəbul olunan vaxtıdır. Ona görə də dua oxumaq üçün iftar zamanı da münasib bir zamandır. Bu, yəni ibadətlərdən sonra edilən duaların qəbul olunma ehtimalı həddindən artıq çoxdur. Bugün Fitr bayramı günü xüsusi bir gündür. Niyə? Çünki biz bir ay ibadət eləmişik. Bir ay ibadət halında olmuşuq. Yəni Ramazan ayı bütövlükdə ibadət halında olmuşuq. Hər dəqiqə biz Allahın əmrini icra eləmək halında olmuşuq. Səhərdən axşamacan nədənsə çəkinmək odur ki, mən hər an Allaha ibadət halındayım. İndi mənə Allahın əmri gəlir ki, yemə, mən də yemirəm və bu əmr davam eləyir. Ay boyu biz Allahın əmrinə itayət eləmək, itayət vəziyyətində olmuşuq. Və artıq bu ibadət bitir bugün, sona çatır. Və təbii ki, ibadətin bitməsi ilə bağlı Allahın rəhmət qapıları bizim üzümüzə açılır, bəndələrinin üzünə açılır. Belə bir şəraitdə duanın xüsusi əhəmiyyəti var. Dua çox mühüm, dua üçün ən mühüm məqamdır. Ona görə də bugün mühüm dualar eləmək lazımdır, böyük dualar eləmək lazımdır. Vacib dualar eləmək lazımdır. Bugünkü gün özünə, öz şəninə uyğun şəkildə bugün dua edilməsi olduqca önəmlidir. Çünki ən xüsusi günlərdən biridir bugün. Ən mühüm günlərdən biridir bugün. Allah bizə Quranda duanın necə eləməyi öyrədir. Yəni nə istəməyi, Allahdan nə istəməliyi dua eləyən zaman. Quranda bu ayələr oxuyuram sizin üçün, buyurur ki, فَمِنَ النَّاسِ مَنْ يَقُولُ رَبَّنَا آتِنَا فِي الدُّنْيَا وَمَا لَهُ فِي الْآخِرَةِ مِنْ خَلَاقٍ Buyurur ki, insanlardan elələri var ki, Allah qapısına gedəndə ancaq dünyanı istəyirlər. Ancaq dünya istəyirlər Allahdan. Ahirətlə işləri yoxdur. Bu, təbii ki, düz deyil. Bəzi insanlar dua eləyəndə ancaq dünya hacətləri istəyirlər. Quran buyurur, bu düz deyil. Amma necə dua oxumaq düzdür? Quran bizə öyrədir. Və minhum mən yəqulu Rabbena atina fid dunya hasanatan və fil axirati hasana və qina azaben nar. Amma insanlardan elələri də var ki, belə dua eləyir. Deyir, ilahi, bizə dünyada gözəllik, yaxşılıq, ehsan elə, əta elə və axirətdə də xoşbəxtlik ver və bizi cəhənnəm odundan qoru. Allah öyrədir bizi ki, dua eləyən zaman ancaq dünya istəməyin. Dua eləyən zaman həm dünyanı istəyin, həm axirəti istəyin. Həm duada, həm dünyanı istəyin, həm axirəti istəyin. Ümumiyyətlə, yaxşı olar ki, adam dua eləyəndən sonra öz vəziyyətinə diqqət eləsin. Bizim səviyyəmiz harada bilinir? İnsanın səviyyəsi nə zaman bəlli olur? İnsanın səviyyəsini bilmək istəyirsənsə, gör nə istəyir.
arzusu nədir, istəyi nədir, duası nədir. Dualarımız bizim səviyyə göstəricimizdir, dualarımız bizim imanımızın güzgüsüdür. Biz öz imanımız qədər Allahdan nəsə istəyirik. Dua bir göstərir ki, mən kiməm? Mən kiməm sualının cavablarından biri də dualardır. Biz Allahdan nə istəyirik? Qiymətimiz o qədərdir, dəyərimiz o qədərdir. İstədiyimiz qədər qiymətimiz var. Və insan gərək dua eləyən zaman müqayisə eləsin dünyanı və axirəti və bilsin hansını daha çox istəsin. Hər ikisini istəsin. Amma tərəzinin elə bil iki gözü kimidir dünya və axirət. Tərəzinin iki gözü kimidir. Bu iki gözdən hansı ağırdırsa dünya ya axirət. Bu iki gözdən hansı ağırdırsa, o ağır tərəf bizim qiymətimizi müəyyən eləyir. Biz kimi onu müəyyən eləyir. Və bu tərəzi ki, həm dünya var, həm axirət, o tərəzidə axirət təbii ki, dünyadan ağır gəlməlidir. Bu duada da o bəyan olunur. Rabbena atina fid dunya həsənətən. Bu tərəzinin bir gözü, dünyanı istəyirəm. Və fil axirəti həsənə. Və axirət istəyirəm. Və qina əzabənnar axirət gözünü ağırlaşdırdı. Axirət gözünü ağırlaşdırdı. Yəni, axirət barədə daha çox istəyin. Dünyadan axirət ağır olsun. Və bu təbiidir. Təbiiliyi nədədir? Biri var 50 il qalacağın yer, 70 il qalacağın yer. Biri də var milyardlarla il, milyardlar da azdır. Yəni, əbədiyyət qarşısında milyard da sıfırdır. Həmişə qalacağın yer. Həmişə qalacağın yer. Axirət əbədi bir aləmdir. Axirət sonsuz bir aləmdir. Biz onun adını çəkəndə şad oluruq ki, bizə deyəcəklər cənnətə daxil olsaq əgər inşallah, bizi qarşılayanda mələklər bu sözdən qarşılayacaqlar. Deyəcəklər, buyurun, cənnətə daxil olun, fədxuluha xalidin. Və bu söz cənnətin özündən üstündə adam üçün. Ayağını qoyanda deyəcəklər, daxil ol, əbədi qalmaq üçün. Bu nidanı ki, insan eşidəcək, elə şad olacaq ki, deyirlər ki, sevincindən ölə bilərdi. Çünki dünyada biz hər şeyi itirmək qorxusu ilə yaşayırıq. Dünyada nəyimiz varsa itəcək. Cənnətə daxil olanda bizi əvvəl arxain eləyirlər. Fədxuluha, daxil olun, xalidin. Alınmaq yoxdur. Nə varsa həmişə sənləndir. Həmişə arta-arta gedəcək. Ora əbədi dünyadır, əbədi aləmdir. Əbədi aləmə dünyadan daha çox üstünlük verməlisən. Əbədi qalacağımız yerdir. Mən bir ay bu Ramazan ayında dinin dünyaya verdiyi xeyirlər haqqında danışdım. Ki, din ancaq axirəti abad eləmir, dünyanı da abad eləyir. Amma dünyanı nə qədər din abad eləsə də bunu bilməliyik ki, dünya axirətin müqəddiməsidir. Axirətə hazırlıq mərhələsidir. Axirətə hazırlıq mərhələsidir deyə müqəddiməni nemətin özündən çox istəməzlər. İnsanın duası onun mərifət göstəricisidir. Xanım Fatimə-i Zəhraya Peyğəmbərə mələk nazil olur, Həzrət Cəbrail. Deyir, Allah Fatimiyə salam göndərir. Allah Fatimiyə salam göndərir, ya Rəsulallah. Hansı əməlinə görə bilirsiniz də demirəm, vaxt aparmaq istəmirəm. Allah Fatimiyə salam göndərir və buyurur ki, Fatimə indi məndən nə istəsə, onu ona verəcəm. Özünüzü onun yerinə qoyun. Nə istəsə, xanım Zəhra denən istəsin, Allah zamindir onun duasının qəbul olmasın. Həzrət Zəhra deyanır, bir neçə dəqiqə deyanır, ondan sonra deyir ki, Allahümmə inni əsəlükən nəzərə ilə vəchik. İlahə, səndən bir şey istəyirəm ki, sənin cəmalı ziyarət edeyim. Sənə qovuşmaqdan başqa bir arzum yoxdur. Ən böyük istəyim, arzum sənsən, səni istəyirəm. Dünyadan da çox, ahirətdən də çox səni istəyirəm. Ona görə xanım Fatimə-i Zəhra o məqamın sahibidir ki, onun həyatda istəyi Allahın özüdür. Allahın özüdür. Bu gün xüsusi bir gündür. Biz bir ay Allah ziyafətində olduq. Bir ay nəfəsimiz ibadət oldu. Bir ay yuxumuz ibadət oldu. Çox fəzilətli ay yaşadıq biz. İndi gəlib, bitib, ibadətdən sonra həssas mərhələdir. Ona görə də biz ki, böyümüşük səviyyəcən, mənəvi baxımdan. Özümüz eləməmişik ki, deyə biz böyüdük. Allah bizi böyüdüb. Və bu məqamda ona görə deyir, xüsusi dualar eləyin. Baxın namazın qunutunun dualarına, görün nələr istəyirik biz, nələr istəyirik. Bu duanın bir neçəsini siz üçün tərcümə eləmək istəyirəm. Əntusalliyə alə Muhammedin və alə Muhammed.
lazım. Peygamberin adı gələndə indi ürəyi üzdə salavat deyirsiniz, çünki tez-tez təkrarlanır. Və ən tudxiləni fi kulli xeyrin ədxəltə fihi Muhammedən və alə Muhammed. Deyir, mən səndən istəyirəm ki, bütün Peyğəmbərə verdiyin və Əhl-i Beytə verdiyin bütün xeyirləri mənə verəsən. Mənə o xeyirlərə daxil edəsən. Və ən tuxricəni min kulli suin əxrəctə minhu Muhammedən və alə Muhammed. Məni Peyğəmbər və Əhl-i Beytini xaric etdiyin bütün pisliklərdən məni də xaric edəsən. Görün, bu nə əzəmətli duadır. İnsan haracan qalxmalıdır ki, desin Peyğəmbərə Əhl-i Beytə verdiyi mənə də ver və onlardan uzaqlaşdırdığı məndən də uzaqlaşdır. Məsumlardan uzaqlaşdırdığı məndən də uzaqlaşdır. Allahumma inni əsəlükə xeyrə mə sələkə bihi ibadükə salihun. Səndən istəyirəm salih bəndələrin ən xeyirli istəkləri nə idi səndən? Bugün salihlər nə istədilər? Mən də onu istəyirəm. Onların istədiyinin ən xeyirlisini istəyirəm. Və əuzu bikə, sənə pənah aparıram. Min məstəğazə minhu əbadükəl müxləsun. Sənin müxləs bəndələrin bugün sənə nədən pənah apardılar? Mən də sənə ondan pənah aparıram. Görürsən ki, insanın duası bugün bugünün şəninə uyğun duadır. Və bu bir səviyyə, mənəviyyat göstəricisidir. Mənəviyyat göstəricisidir.